Salam əziz Milli Coin istifadəçiləri, hər birinizə uğurlar arzulayıram və bu videonun məqsədi sırf istifadəçi dəvət edə bilməyən insanlar, yəni referral tapa bilməyən insanlar üçün çəkilən bir videodur. Referral tapa bilmirəm, oyunu necə oynayım demək əvəzinə ən əsası nə edirsiniz? Mən sizə bir ipucu verim. Hər biriniz oyuna girdikdə orada referral linki var. Kopyalayırsınız onu. WhatsApp statuslarınızda, Instagram, TikTok, nə bilim, hansı sosial şəbəkə istifadə edirsinizsə, həmin linki sosial şəbəkədə qoyursunuz, həmin öz hesablarınızda qoyursunuz və niyə də 6 referral tapa bilməyəsiniz? Yəni bu çox böyük bir wow bir referral sayı deyil. 6 referral, cəmi 6 referral. Bu dostunuz da ola bilər, tanışınız da ola bilər, qohumunuz da ola bilər, ata, ana, evdə bacı, qardaş, yəni 4 referral buradan çıxdı. 2 referral da əlavə tapırsınız, olur cəmi 6 referral. 6 referalla bir komanda kimi oynuyorsunuz burada. Komanda kimi, yəni onlarla hər gün danışırsınız, milli coin'i yığımlarınızı edin və s. və s. Və bu formada danışırsınız. 6 referral, cəmi 6 referral. Bu çox böyük bir referral sayı deyil təbii ki. 6 referalınızı tapdınız. Ondan sonra siz hər gün, bəlkə də hər həftə pul çıxarda bilərsiniz oyunda. Necə? 6 referalınızı tapırsınız, onları bir komanda yığırsınız, biz qrupda aça bilərsiniz onlar üçün və hər gün öz tapşırıqlarınızı verə bilərsiniz onlara ki, necə oynamaq lazım, necə qazanmaq lazımdır. Hər gününüzə pul çıxartmaq lazımdır. Yəni niyə oturursunuz boş-boşuna? Yəni boş oturmaqdan bir şey həqiqətən də çıxmır insan üçün. Və insan daima işləməlidir. İşləyə də bilmişsə bir yerdə və Milli Coin var təbii ki istərsiniz. Milli Coin-ə girib komandanızı yığın və qazanın. Burada referallarınızdan hər gün təlimlər keçirdin, onlara öyrədin Milli Coin-i və yığımlarını etsinlər. Siz də artıq siz pul çıxartmalısınız. Düzdür, bəli. 6 referalınız manat 8 manat olarsa və onlardan 5 manat referral qazancını toplayarsınızsa, siz təbii ki, çıxarışınız aktivləşəcək və pul çıxarışınızı edə bilərsiniz. Görürsünüz, çox sadə və kreativ bir üsulla sizə pul qazandırdım. Təşəkkür edirəm, çox sağ olun.